Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün biz ölkə və dünya iqtisadiyyatında baş verən ən son prosesləri, eyni zamanda qlobal birjalardakı trendlər çatdıracağıq. Amma digər ən vacib mövzumuzu ekspertlərlə müzakirəmizi aparacağıq. Gələn il vətəndaşların gəlirləri artacaq. Yeni büdcədə sosial rifah üçün daha çox vəsait nəzərdə tutulub. Digər bir mövzumuz təxminən 1 milyon vətəndaş 1996-cı ildə paylanmış, amma istifadə edə bilmədiyi vauçerlər, yəni çeklərlə bağlı mülkiyyət hüququnun tanınmasını tələb edir. Mövzu sosial şəbəkələrdə geniş müzakirə olunur hal-hazırda. Bəzi ekspertlər çeklərin rəqəmsal formada, blockchain əsaslı tokenlər kimi yenidən dövrəyə buraxılmasının mümkünlüyünü gündəmə gətirirlər. Bu yanaşma reallaşarsa həm vətəndaşların itkilərinin kompensasiyası, həm də kapital bazarlarının canlanması baxımından yeni mərhələ başlaya bilər. Milli Məclisin bəzi deputatları da vətəndaşların hüquqlarının tanınması təklifi ilə parlamentə çıxış ediblər. Bu təşəbbüs real görünürmü və vətəndaşların vauçerlərlə bağlı haqları doğrudan olaraq qaytarıla bilər? Mövzunun müzakirəsi Milli Məclisin deputatı Aydın Hüseynovla davam etdiririk. Aydın, mən buyurun eşidir sizi. Uzun illərdən sonra yenidən bu reallaşa bilərmi? Yeni mexanizm varmı sizcə? Məlumdur ki, Ulu Öndərimiz Heydər Əliyevin birbaşa rəhbərliyi ilə ölkə iqtisadiyyatının inkişaf etdirilməsi üçün bir çox önəmli layihələr və proqramlar qəbul olundu. Bu proqramlar içərisində önəmli istiqamətlərdən biri də özəlləşmə prosesinin həyata keçirilməsi idi. Və o da məlumdur ki, vətəndaşlar əldə etdikləri vauçerlər vasitəsilə bu özəlləşmədə iştirak etdilər. Özəlləşmənin həyata keçirilməsi özəl sektora sahibkarlığa çox müsbət töhfəsini vermiş oldu. Və indi 1 milyona yaxın təqribən hesablamalara görə vauçerlər öz aktivliyini itiribdir. Bu həm də qanunu baxımından artıq hüquqi baxımından da bunlar aktiv deyil. Bu məsələlərin gündəmə gəlməsi və aktiv olması üçün yeni hüquqi bazanın yaradılması deməli vacibliyi ortaya çıxır. Bugün 12 noyabr Azərbaycan Konstitusiyası günüdür və 1995-ci ildə ümumxalq səs verməsi ilə qəbul olunan bu ali sənəd ölkəmizin siyasi, hüquqi, eyni zamanda iqtisadi əsaslarını müəyyənləşdirir. Konstitusiyada bazar iqtisadiyyatı prinsipləri, sahibkarlığın azadlığı, əmlak hüquqlarının qorunması və investisiya mühitinin təşviqi kimi müddəalar dövlətin iqtisadi inkişaf kursunu müəyyən edir. Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün biz ölkə və dünya iqtisadiyyatında baş verən ən son prosesləri, eyni zamanda qlobal birjalardakı trendlər çatdıracağıq. Amma digər ən vacib mövzumuzu ekspertlərlə müzakirəmizi aparacağıq. Gələn il vətəndaşların gəlirləri artacaq. Yeni büdcədə sosial rifah üçün daha çox vəsait nəzərdə tutulub. Və təbii ki, Ramiz Mehdiyevdən zərbə alan 42 min ailənin məsələsinə keçmək istəyirəm. 42 min ailə etiraz edir. O ləğv etdi, deyir söhbət 42 min ailəni təmsil edən özəlləşdirmə çeklər qrupunun redaksiyamıza göndərdiyi müraciətdən gedir. Musavat.com-a danışan qrupun nümayəndəsi təqaüddə olan Tahir Axundov bildirib ki, uzun illərdir ki, Heydər Əliyevin rəhbərliyi ilə həyata keçirilən dövlət əmlakının özəlləşdirilməsi prosesində vətəndaşlara verilmiş pay çeklərinin, yəni özəlləşdirmə çeklərinin hüquqi dəyəri və istifadəsi məsələsi açıq qalır. O qeyd edib ki, bu məsələ artıq 10 minlərlə ailənin mülkiyyət hüququ və sosial təminatı ilə bağlı ciddi bir problemə çevrilib. Deyir, bizim özəlləşdirmə paylarımız, yəni miras əmlak paylarımız qanunla təsbit olunmuş hüququmuzdur. Onları satmamışıq, itirməmişik. Sadəcə dövlət bu hüquqların reallaşması üçün şərait yaratmayıb. Qanun açıq şəkildə deyir ki, bu paylar dövlət əmlakının özəlləşdirilməsində ödəmə və tədavül vasitəsi kimi işlədilməlidir. Deyir, təəssüf ki, bəzi məmurların səhlənkarlığı və ya məqsədli addımları nəticəsində bu hüquq illərlə bloklanıb. Müraciətdə qeyd olunur ki, 1995-ci ildə qəbul olunmuş dövlət əmlakının özəlləşdirilməsi haqqında qanun və Ulu Öndər Heydər Əliyevin 1996-cı ildə
də imzaladığı 450 saylı fərman bu sahədə hüquqi bazanı müəyyən edib. Həmin sənədlərə əsasən özəlləşdirmə prosesində dövlət əmlakının ən azı 65% vətəndaşların pay çekləri vasitəsilə bölüşdürülməli idi. Tahir Axundov bildirir ki, bu prinsiplər 2004-cü ildən etibarən bir sıra fərman və qaydalarla, qərarlarla pozulub, nəticədə isə vətəndaşların qanunla verilmiş hüquqlarının həyata keçirilməsi qeyri-mümkün olub. Qrupun üzvlərinin sözlərinə görə həmin dövrdə Prezident administrasiyasına rəhbərlik edən Ramiz Mehdi və onun ətrafında toplanan bəzi məmurlar Heydər Əliyevin imzaladığı hüquqi sənədləri səhv formada şərh edərək və ya məqsədli şəkildə fərqli istiqamətə yönəldərək özəlləşdirmə prosesini də ləngidiblər. Deyir, biz bunu açıq şəkildə dövlət səviyyəsində hüquqi səhv hesab edirik. Əgər bu səhv olmasaydı, bugün 42 min ailə öz haqqını tələb etmək məcburiyyətində qalmazdı. Qrupun təmsilçiləri qeyd edirlər ki, Heydər Əliyevin imzaladığı sənədlərdə açıq şəkildə göstərilir ki, özəlləşdirmə payları ödəmə vasitəsidir. Onlardan imtina və ya dayandırılma qanunla belə konstitusiyaya ziddir. Dövlət bu hüquqları qorumağa borcludur. Müraciətdə vurğulanır ki, bu məsələnin illərlə həll olunmaması dövlətin iqtisadi imicinə və sosial ədalət prinsiplərinə mənfi təsir göstərir. Eyni zamanda korrupsiya üçün də zəmin yaradır. Əgər 42 min ailə bugün hüququnu tələb edirsə, deməli məsələ sırf şəxsi maraq yox, ictimai əhəmiyyətli problemdir. Biz istəyirik ki, Milli Məclis bu məsələni gündəliyinə daxil etsin, müvafiq komissiya yaradılsın, hüquqi və iqtisadi əsaslar isə yenidən qiymətləndirilsin deyib və xahişi də bundan ibarətdir ki, sözü gedən qrupun həm deputatlara, həm də kütlə informasiya vasitələrinin nümayəndələrinə müraciət edirlər və deyirlər ki, bu məsələ ictimai müzakirəyə çıxarılsın, vətəndaşların miras əmlak paylarının dəyərinin təmin olunması üçün tədbirlər görülsün. Bu məsələ nə qədər deyir, yubadılırsa, bir o qədər insan haqqına çatmadan dünyadan köçür. Xalqın 65%lik payı qanunla xalqa məxsusdur deyir. Onu canlandırmaq, hüquqi əsasını bərpa etmək həm dövlət, həm də cəmiyyət qarşısında vicdan borcudur. Bəli, 42 min nəfəri ailəni təmsil edən özəlləşdirmə çeklər qrupu, demək, onlar da Ramiz Mehdidən şikayətçidirlər və biz Ramiz Mehdidən zərbə almışıq və o ləğv edib bu məsələni və indi onun bərpası üçün də müvafiq qurumlar əlindən gələni etsin deyə belə bir demək müraciətləri var. Biz o müraciəti də burada səsləndirdik, dəyərli izləyicilər.